Salam əziz izləyicilərim, kanalıma hoş gəlmisiniz. Artıq bizdə toydur. O gün də dediyim kimi gələn videomuz toy videosu olacaq. Bu gəlin maşınımızdır qızlar. Tək 2 nəfərlikdir. Belə bəzətdirib gətiriblər həyətə. Bəyimiz də xeyir duasını alıb qapıdan çıxır, gedirik gəlini gətirməyə. Artıq gəlinin qapısına çatmışıq, siqnallar verilir. Məncə bura ən həyəcanlı yeridir, yəni gəlinlə də üçün. Gəldik qızlar qız evinə, gəlinə bəyə xeyir dua verilir və bizdə adətdəndir qızın başına belə qırmızı örtüyünü bağlayırıq və öz adətlərimizi yerinə yetirəcəyik. Gəlinin qardaşıdır, gəlinimiz ağlayır, kövrəlib evindən gedir deyə. Allah hər bir gənc xanıma belə günlər yaşamağı nəsib etsin inşallah. Bəyimiz də gəlir içəri. Bəyimiz də içəri girdikdən sonra öz adətlərimizi yerinə yetirəcəyik. Bel kəmərini də bəyimizin qardaşı qızın belinə bağlayacaq, gəlinin belinə bağlayacaq. Və qızlar, bizdə belə bir adət var. Oğlanın atası və qızın atası çörəyi iki hissəyə böləcəklər. Düzdür, oğlanın atası rəhmətə gedib, mənim o birisi dayımdır, yəni oğlanın əmsidir. İki hissəyə bölürlər və çörəyi dişləyib yeyirlər. Kimə hansı böyük tərəfi düşürsə, demək o ruzi bərəkət o tərəfə gedir. Yəni belə bir adətdir. Belə artıq gəlinimizi evdən çıxartdıq, gedirik restorana doğru. Artıq restorana da çatdıq. Belə gəlin də gəlib çıxıblar restorana. İndi isə içəri girəcəklər.
Gəlin də bəy, girdi restorana qızlar demək. İndi isə nikahları qıyılır. Bu videoda biraz az danışacağım. Çünki toy videosudur. Yəni ki, bildiyiniz kimi, hamımızın bildiyi kimi gedişat necə gedir, özünüz bilirsiniz. Kimə maraqlıdırsa, axıra qədər izləsin. Önce kalbime, sonra evime girdin ya, nasıl mutluyum? Demək qızlar, oturmuşdum, bir də gördüm yoldaşım əlində belə bir jest edib mənə dondurma gətirib, birini gəlinə, birini də mənə. Düzdür, video biraz əyri düşüb burada qızlar, indi düzələcək. Yoldaşımla mənəm rəqs eləyirik, artıq bu toyun axırlarıdır. Tansımızı eləyək, sonra bəylə gəlini yola salaq.
Amin. Daimin yoldaşıdır kızlar, oğluna gəlinə ürəyində olan arzularını deyir və gəlinizi, bəyinizi yola salır. Bir, iki, iki yav, üç. Belə axır ki toyumuz gözəl bir şəkildə bitdi qızlar, çox şükür. İndi isə gəlinlə bəyi yola salırıq. Videonun da axırında şəkillərimi, uşaqların özümüzün şəkillərini yerləşdirəcəm ki, maraqlıdırsa baxar. Gələn gözəl vloglarda, videolarda görüşərik qızlar. Hələlik.